Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Tarif Şurasının növbəti iclası keçirilib. İclasda Dövlət Neft Şirkətinin müraciətinə baxılaraq müvafiq qərar qəbul edilib. Qəbul edilən qərar əsasən bundan sonra əhali abunəçilərinin təxminən 51%-ni əhatə edən istehlakçılar üzrə təbii qazın illik istehlak həcminin 1200 kubmetrədək olan hissəsi üçün tarif dəyişdirilməyib və hazırki səviyyədə saxlanılıb, yəni 1 kubmetri 10 qəpik olaraq qalıb. İstehlak edilən qazın 1200-2500 kubmetrədəki olan səsi üçün isə 1 kubmetr üçün 20 qəpik, 2500 kubmetrdən çox olan səsi üçün isə 25 qəpik müəyyənləşdirilib. Kənd təsərrüfatı sahələrinə verilən təbii qazın tarifi 20 qəpik səviyyəsində saxlanılıb. Elektrik stansiyalarına verilən təbii qazın tarifi cəmi 1 qəpik artırılmaqla 12 qəpikdən 13 qəpiyə dəyişdirilib. Qaz doldurma məntəqələrinə verilən təbii qazın tarifi isə 20 qəpikdən 13 qəpiyə endirilib. Digər sahələrdə ticarət və xidmət sahələrində rentabilli fəaliyyət təbii qazın tarifindən daha az asılı olduğu üçün tariflər 5 qəpik artırılıb. Qərar sabahdan qüvvəyə minəcək. Tarif Şurasının bir digər qərarı ilə isə elektrik enerjisinin qiymətləri qalxıb. Belə ki, elektrik enerjisinin ölkə daxili tariflərinin tənzimləməsi barədə 28 noyabr 2016-cı il tarixli qərarı dəyişiklik edilib. Dəyişikliyə əsasən bundan sonra elektrik enerjisinin 1 kilovat saatının qiyməti saat 8:00-dan 22:00-a qədər 7,3 qəpik, saat 22:00-dan 8:00-a qədər isə 3,5 qəpik müəyyən edilib. Bu tariflər əhali qrupundan abonentlərə aid edilməyib. Tarif Şurasının verdiyi açıqlamaya görə bu tariflər enerji təchizatı birbaşa 35 və 110 kilovatlıq xətlərlə həyata keçirilən gün ərzində yük tələbatı stabil olan istehsal məqsədləri üçün ortaq aylıq enerji istehlakı 5 milyon kilovat saatdan az olmayan məlumatların emalı qeyd alınması və ötürülməsi üzrə fəaliyyət göstərən məlumat mərkəzlərinə şamil olunur. Bu tarifin əhali və qərarda qeyd edilən fəaliyyətdən fərqli fəaliyyətlə məşğul olan qeyri-əhali abonentlərinə aidiyyəti yoxdur. Əhali kateqoriyası üzrə mövcud tariflərə hər hansı dəyişiklik edilməyib. Dövlət Gömrük Komitəsi Müdafiə Nazirliyinə yardım edib. Müvafiq məhkəmə qərarı ilə dövlət nəfinə müsadirə edilən və dövlət xeyrinə imtina olan Azərbaycan Respublikası Nazirlər Kabinetinin 88 nömrəli qərarı ilə təsdiq edilmiş qaydalara əsasən xeyli miqdarda qeyri-ərzaq məhsulları, 16.533 ədəd dərman preparatları və tibbi ləvazimatlar gömrük orqanlarının vəzifəli şəxsləri tərəfindən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin səlahiyyətli şəxslərinə təhvil verilib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurer Rusiyanın İzvestiya qəzetinə müsahibə verib. O, Bakıda saxlanılan erməni hərbiçilərlə bağlı suallara cavab verərkən deyib ki, Azərbaycanda saxlanılan erməni hərbiçilərinin statusu ilə bağlı iki tərəf arasında fikir ayrılığı yaranıb. Komitə sədrinin sözlərinə görə yaranan bu problemi Bakı və Yerevan öz aralarında həll etməlidir. Maurer Qırmızı Xaçın Azərbaycanda saxlanılan məhbuslara birbaşa çıxışı olduğunu deyib. O deyib ki, Azərbaycanda saxlanılan məhbuslara saxlanma şəraitini qiymətləndirmək üçün baş çəkirlər, ancaq bu komitə üçün məhvi prosesdir. Xatırladaq ki, hal-hazırda Qırmızı Xaçın Dağlı Qarabağdakı missiyasının maliyyəsi 5 dəfə artaraq 50 milyon dollara çatdırılıb. 27 il bundan öncə isə bu məbləğ 10-11 milyon dollar təşkil edirdi. Komitə sədrinin sözlərinə görə 50 milyon dollara yaxınlaşan bu büdcə regionda onların öz iştirakını xeyli genişləndirib. Korrupsiya əməllərinə görə fevral ayında Dövlət Təhlükəsizlik tərəfindən həbs edilən Səlim Müslümov Yeni Azərbaycan Partiyasından xaric edilib. Xatırladaq ki, sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov partiyanın Yasamal rayon təşkilatının üzvü idi.
sabahdan plastik məhsulların istifadəsinə qadağa qoyulacaq. İqtisadiyyat Nazirliyi yanında intisar və istehlak bazarına nəzarət dövlət xidmətinin əməkdaşı Elmədin Quliyevin sözlərinə görə, plastik çəngəl, bıçaq, boşqab və digər məhsulların satışı ilə məşğul olan şəxslər 1000 manatdan 1500 manata qədər, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata qədər cərimə olunacaqlar. Eyni zamanda onların malları müsaidə olunacaq. Quliyev həmçinin əlavə edib ki, bir dəfəlik istifadə üçün nəzərdə tutulan çəngəl, bıçaq, qaşıq, boşqablar plastik məhsullardan hazırlandıqda qadağan olunur. Digər alternativ məhsullardan hazırlanan məhsullar ölkəyə idxal oluna və satışa çıxarıla bilər. 2013-cü ildən Gürcüstanda Mərkəzi Seçki Komissiyasına sədrlik edən Tamar Javanya istifa verib. Javanya bu barədə bəyanat yayıb. O deyib ki, onun bu qərarı siyasi partiyalara yeni sədri yenilənmiş seçki məcəlləsinə uyğun olaraq seçməyə imkan verəcək. Xatırladaq ki, ötən il Gürcüstanda keçirilən parlament seçkilərindən sonra müxalifət Javanyanın istifasını tələb edirdi. Ümumdünya Səhiyyə Təşkilatı koronavirusla bağlı və onun yeni ştamları barədə açıqlama yayıb. Ümumdünya Səhiyyə Təşkilatının epidemioloji bülletenində deyilir ki, koronavirusun delta variantı bugünədək dünyanın 96 ölkəsində qeyd alınıb. İlk dəfə Hindistanda aşkar edilmiş bu ştam son həftə ərzində 11 yeni ölkədə müşahidə olunur. Böyük Britaniyada aşkar olunmuş alfa ştampı 172 ölkədə, Carda aşkar olunmuş beta ştamı 120 ölkədə, Braziliyada aşkar olmuş qamma ştamı 72 ölkədə qeyd alınıb. Üstün açıqlamasına görə bugünədək dünyada 183 milyona yaxın şəxs koronavirusa yoluxub, 4 milyona yaxın şəxs isə dünyasını dəyişib. İran Hərbi Dəniz Qüvvələri bugün Xəzər Dənizində təlimlərə başlayacaq. Dayanıqlı Təhlükəsizlik 2021 adlı hərbi təlimlər, dəniz təlimlərinin təhlükəsizliyi hava qüvvələri və müdafiə bölmələri tərəfindən təmin ediləcək. Mehri News agentliyinin verdiyi məlumata görə, hərbi təlimlər dənizdə kollektiv təhlükəsizliyi təşviq etmək, səlahiyyətlilərin himayəsi altında sülh və dostluq elan etmək, döyüş effektivliyini və döyüş hazırlığını artırmaq, dərin biliklərə yiyələnmək, təlim almaq, qabilə gənc nəslə texniki bilikləri ötürmək məqsədi ilə keçirilir. Və sonda vaxtda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 1-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 21-25, gündüz 29-34 dərəcə isti. Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 759 mm civə sütunu nisbi rütubət gecə 60-65, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Noxanı, Pirşağı, Nardaran, Bilgəh, Zaqulbada 23-24, Türkiyənin Hövsan sahili Şıxda 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 20-25 dərəcə isti olacaq. Abşeron yarımadasında isti hava şəraiti fonunda arabir güclənən xəzri küləyinin üstünlüyü gözlənilir ki, bu da meteorist insanlar üçün əsasən əlverişli olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.